Dünyada istifade ettiğimiz enerjinin bir ölçüsü gaz, kömür, neft ve mazuttan hazırlanır. Gaz, kömür, neft milyonlar il evvel yerin dərin qatlarından bitki ve heyvan qatlarından yaranır. Bu mənbələr bərpa olunmayan enerji mənbələrdir. Çünkü onların miqdarı məhduddur ve yeni mənbələrin yaranması üçün uzun müddət keçilərdir. Bərpa olunan enerji mənbələr. Bərpa olunmayan enerji mənbələrinə fərqli olarak günəşi, suyu, günəyinə bir istifadəsi ona tükənilir. Çünkü həmişə təbiətdə günəş çıxır, külək əsir, su dövrədir. Bunlar bərpa olunan enerji mənbələrdir. Bunlar nə qədər istifadə etsək bile ətrafında çirkləndirmirlər. Günəş bərpa olunan və mahiyyətcə tükənməz enerji mənbəyidir. Həmçinin günəş təmiz enerji mənbəyidir. Biz günəş enerjisindən evlərimizi isitmək üçün və işıqlandırmaq üçün istifadə edirik. Çərbiz gündüzlər günəş istiliyini alır, gecələr isə buraxır. Biz evlərimizin damını açıq rəngdə boyadıqda da istilik enerjisi əks olunur. Günəş panelləri. Günəş əsas enerji mənbəyidir. Elektrik enerjisini əldə etmək üçün günəş panellərinə istifadə olunur. Bir günəş paneli vasitəsilə günəşin işıq və istilik enerjisini elektrik enerji çevirir, müxtəlif məqsədlərə istifadə edir. Bir kvadrat metr sayəsi olan günəş paneli 1 saniyə təmin 2000 joule enerji təmin edir. Enerjinin müxtəlif növləri var. İndi bu təcrübədə biz istilik enerjini, kimyəvi enerji və kinetik enerjinin çevrilməsini göstərəcəyik. İndi A ot yeyirsə, həm günəş ona istilik enerji, həm də kimyəvi enerji qəbul edir. Əgər ot, əgər at qaçarsa, onda kinetik və kimyəvi enerji malik olacaqdır. Dünyada istifadə olunan elektrik enerjisinin çoxu bərpa olunmayan enerjidən yarar. Ətraf mühitin çirklənməsinə həm də ki, ailə büdcəmizə qənaət edir. İctimai velosipedlərdən və ictimai nəqliyyatdan daha çox istifadə etməliyik. İstifadə etmədiyimiz elektrik enerjilərinin avadanlıqlarını bağlamalıyıq. Kimyəvi enerji iddialarda, iddiaların bataryalarında təbii qaz, kömür, benzin kimi yanacaqlarda mövcud olan enerji mənbələridir. Həzm və yanma kimi proseslər kimyəvi enerjini istifadə etmək mümkün edir. Bataryalardakı kimyəvi enerji elektrik enerjisi çevrilərək oyuncaqları hərəkət etdirir. Bir cisim niyə şəklində olduğunda potensial enerjiyə malik olur. Ətrafı görməyimizə imkan verir. Biz işıq enerjisini günəşdən, elektrik, lampa, şandır və başqa işıq enerji mənbələrindən əldə edirik. Elektrik enerjisi. Batarya, maşın, televizor və ütü və başqa avadanlıqlar elektriklə işləyir. Hərəkət edən cisimlər kinetik enerjiyə malikdir. Məsələn, zərnədicini məsələn göstərə bilər. Zərnədicini fırlanan pərləri kinetik enerjiyə malikdir. Böyük olan cisimin kinetik enerji digərinin kinetik enerjisindən çoxdur. Sürəti bərabər olan iki cisim isə kütləsi böyük olan cisimin kinetik enerjisi digərinin kinetik enerjisindən çoxdur. Su yuxarıdan aşağı axarkən onun potensial enerjisi kinetik enerjiyə çevrilir. Suyun kinetik enerjisi su turbini vasitəsilə elektrik enerjisi əldə olunur. Bu proses zamanı su turbini fərləri fırladır və generator elektrik enerjisi istehsal edir.
Beylanda kosmik stansiya kosmosda yerleşen elmi bir mərkəzdir. O yer səthindən 300-350 kilometr hündürlükdə və saatda 3000 kilometr yer kürəsi ətrafında fırlanır. Orada başqa ölkələrdən gələn kosmonavtlar yaşayır və orada elmi fəaliyyətlə göstərir. Bəs yer kürəsindən bu qədər hündürlükdə olarkən stansiyada avadanlıqlar və cihazlar elektrik enerjisini hardan alır? Bu stansiyalar elektrik enerjisini eni 12 metr, uzunluğu 84 metr olan güneş panelləri vasitəsilə alırlar. Güneş panelləri güneş ışığını elektrik enerjiyə çevirir və stansiyaya ötürür. Bəzən stansiya yer kürəsinin kölgəsində qalır və bu zaman o avadanlıqları elektrik enerjisi ilə təmin etmək mümkün olmur. Bunun üçün isə əvvəlcədə günəş panellərinə yığılmış enerji batareyalarda qalır və lazım olduqda isə oradan elektrik enerjisi istifadə olunur. Günəş hərəkət edən hava kütləsi olduğuna görə o kinetik enerji var. Küləyin enerjisi, külək fənlərini elektrik enerjisinə çevirmək mümkündür. Bu zaman bu proses zamanı külək turbinlərin fənlərini fırladır və elektrik enerjisini istehsal edir. Gördüm ki, fənlər turbinin fırlananda generator elektrik enerjisindən istifadə edir.